23 kilo buraxanda. Gecə saat 11-ə. Tofiq bəy, məni buraxmırlar, tələb edin orda. Tofiq bəy, elçisiz heç nə deməyin, elçini çağırın. Vəkili danışma heç vaxt. Tofiq bəy, elçisiz heç nə danışma. Qaları kirsin, tarman olsun yurtları, evlər, eşiklər. Sən maşını vur, maşını vur. Həm vurun, həm gəlsin maşımızı vursun, həm də... Elə bir beynəlxalq cinayətkar aparırlar, zəlil qalmışlar. Maşını yaxşı vurmuşlar. Qarabağı dolçu döyüşürsünüz, elə eləsiniz, elə də. Görəsiniz, gəlmişsiniz. Mən də əzlahlıqdan üzvə edəcəm. Necə olacaq? Ən yüksək səviyyədə vicdansız... Yox, başa düşürəm, yox. Adamı vəkillə təmin eləmək lazımdır. Bizi vəkillə təmin elə bilərəm. Bizi nə ilə qorxudursunuz? Canımızla? Belə şey olar. Bu ölkədə bu kimləsə qorxan ən alçaq adamdır. Buraxın vəkillə. Belə şey eləməzdən olmazsa, siz o aparatda niyə istifa vermişsiniz? Nə üçün lazımdır o aparat, o ambudsman aparatı? Bu məşhurla həll olunur, insanın cavabı elə şey olmaz axı. Biz, Rəşid bəy, hər şeyə hörmət edirik, sizə də hörmət edirik. Çalışın, hər şey çalışır ki, normal olsun. Ancaq belə qeyri insan hərəkətlərə biz dözmək fikrimiz yoxdur. Biz nəyindən qorxuruz? Bir canımız var. 5 dəfə, 10 dəfə də sınavını vermişik canımızı. Canından qorxan naməkdir. Nədən qorxuruq ki? Yaxşı baxın, elçin sadıq burada bizim aramızda, adam orada olmalıdır, sanksiyada. 96-86 oturuq istəyirəm. Mən sizdən xəbər gözləyirəm. Ambudsman, Rəşad biri var, da, o hamısından bu belə danışır. Deyib 5-10 dəqiqə təmin edəcəyik, görək də. Sizin hamınızın yanında gözləyəcək. Sizin saxlanmadan vəkil buraxılmıyor. Bir mənə alır şəkildə, vəkil görür. İçin əyağını basa... Onu bura gətirəndən başqa heç kim bilə bilməz. Biz hökumətin məntiqi ilə fikirləşə bilmiriksə, biz məntiq ilə fikirləşəndə bu hadisələr olmamalıdır. Ancaq olur. Şahidlər gətirdilər. Yox, gətirdilər. Şahid var. Siz kimlə danışdı, Elçin bəy? Mən də ambudsman aparatından danışdım. Rayon prokuroruna da zəng edirəm, telefonuna da cavab vermir. Bilir ki, yəqin ki, buradayım ona görə. Yəni, açıq əşyər müdafiə hüququnu pozulur burada. Çəkdir.